Hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Açıq Söz proqramının 10 oktyabr tarixli bağlantısı ilə qarşınızdayıq. İzləyicilər, bugün bizə Şuşa zəfərini, bizə Cəbrayılı, Qubadlını, Zəngilanı, Füzulunu qaytaran, Ağdamı, Kəlbəcəri bizə qaytaran, eyni zamanda Laçın uğrunda döyüşlərdə şəhid olan şəhidlərimizi anacağıq. Bugün qazilərimizi burada xüsusi qeyd edəcəyik. Oktyabr ayı tam bir il öncə, məhz bu günlərdə şəhid cənazələri qəbul edirdik. Və həmin şəhid cənazələrini böyük qürur hissi ilə biz çiyinlərimizdə torpağı tapışırarkən biz anaların o cənazələrə daxil olmasına şahid olurduq. Biz alqışlarla, insanların alqışlarla yola saldığı şəhid karvanlarında öz valideynlərinin belə o alqışlara qoşulduğunun şahidi olurdu. Biz bugün o zəfəri bizə yaşadan qazilərlə onların sevincinə, kədərinə şərik olmağı özümüzün borcumuz bilirik. Şübhəsiz ki, başda da şəhidlər, şəhid ailələri. Onlara borcluyuq. Bütün bu zəfərlərimizi onlara borcluyuq. Məhz onlara. Və bugün biz şəhid ailələri və qazilərimiz haqqında danışacağıq. Bir il keçdi. Əslində, savaş təkcə 44 gündən ibarət deyildi. Vaxtı ilə həmin 44 günlük savaşda savaşıb şəhid olanların, qazilərin, valideynləri bu savaşın ilk əsgərləri idilər. 90-cı illərin əvvəllərində könüllü şəkildə nə qədər insanımız cəbhəyə getdi. Yəni, əslində, Qarabağ savaşında 30 minə yaxın şəhidin əksəriyyəti məhz 90-cı illərdə şəhid olub. Və bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik, istər 1-ci Qarabağ savaşında, istər 44 günlük savaşda və qazilərimizi hər zaman onların qarşısında diz çökürük ki, bu uğuru, bu müvəffəqiyyəti, bu zəfəri bizə yaşatdılar. Amma onların problemləri var. Bizə dəfələrlə yazırlar. Bizə dəfələrlə göstərirlər. Hər halda Azərbaycanda bugün şəhid ailəsinin problemi varsa, qazilərimiz hələ də problemlərlə üzvədirlərsə, buna məhsul olan şəxslər var. Və buna məhsul olan şəxslər, buna məhsul olan qurumlar cavab etdilər. Çünki onlar həm də bizim milli ruhumuza, şəhidlik mədəniyyətinə, qazi mədəniyyətinə böyük zərbə vurdular. Bütün məsələlərə aydınlıq gətirməkdən ötürü bugünkü verilişimizə tanınmış jurnalist, qazi Rey Kərimoğlu və Ümid Partiyası sədrinin müavini, şəhid övladı Tamila Qulamini dəvət etmişik. Rey bəy, Tamila xanım, xoş gördük sizləri. Xoş gördük, Rüfət bəy, bizə Kanal 13 izləyicilərini salamlayırıq. Şükürlər, sağ olun, var olun. Elə şəhid ailəsindən başlayaq, Tamila xanım başlayaq. Tamila xanım, atanızın ruhu şad olsun. Famil Qulamini etdiyi rəşadətlər, qəhrəmanlıqlar təbii ki, 30 ilə yaxındır artıq üstündən zaman keçir. Hər halda 29 il keçdi, səhv etmirəmsə. Bu müddətdə nə qədər problemlər yaşamışsınız, mən də aşağı-yuxarı bilirəm. Və bugün yenidən bu 44 günlük savaşdan sonra, baxmayaraq ki, bəzi jurnalist adını daşıyanlar savaşımızda şəhidlərin belə, əsgərlərin belə kateqoriyalara ayırdılar. Birinci Qarabağ savaşında belə idi, indi siz qalibiyyət əsgərlərsiniz. Hə, bunun üzərindən keçdik. Bir il keçdi, onlar da tarix özü cavablarını verəcək, biz də cavablarını verdik. Səfif Mənimsə Rey bəy də yazmışdı bundan da. Amma İstər 1-ci Qarabağ savaşında, istər 2-ci Qarabağ savaşında şəhid ailələrinin problemləri var. Mən qazilərlə bağlı təbii ki, Rey bəyin fikrini soruşacaq. Mən istəyərdim ki, hansı problemlər var? Bu problemlərin həlli ilə bağlı sizin fikrinizi bilmək çox maraqlı olar. Gəl buraya, eşitəm. Buyurun, Tamila xanım. Mən bugün Hadrutun 9-u, 10-u Oktyabrda Hadrutun işğaldan azad edilməsindən bir il keçir. Torpaqlarımızın işğaldan azad edilməsində canından qəhrəmancasına keçən şəhidlərimizin ruhu qarşısında biz də baş əyirik. Onlara Allahdan rəhmət, məkanları cənnət olsun deyirik. Yaralarımıza şəfa
Qarabağ qazilərimizə can sağlığı arzulayırıq. Təəssüflər olsun ki, hakimiyyətin bu cür idarə etməsinin sayəsində hər zaman şəhid ailələri Qarabağ qazilərinin arasında diskriminasiyalara məruz qalanları görmüşük, onların şahidi olmuşuq. Birinci Qarabağ savaşçısı, ikinci Qarabağ aprel döyüşləri şəhidi, aprel döyüşləri. Ancaq bir siz dəfələrlə biz bunu qeyd etmişik ki, şəhidlərin, qazilərin heç bir ayı olmur. Şəhid şəhiddir. Bizim hər birimiz onların ruhları qarşısında baş əyməyi bacarmalıyıq. Mənəvi dəyəri bizim üçün çox üstündür. Azərbaycan hakimiyyəti, Azərbaycan iqtidarı bu ayrı seçkiliyə yol verməməlidir. O anlamalıdır ki, ən azından. Bəlkə də onun siyasəti belə bu cür yürütməsinin əsas səbəblərindən biri buydu ki, onların hər biri öz aralarında bu cür narazılıqlara səbəb olacaq demək, hadisələrlə qarşılaşsınlar. Bəzən bunu istəsək də, istəməsək də görürük ki, ən azından bir şəhidə daha çox hörmət olunursa, bir şəhidlə bağlı daha çox təbliğat materialları hazırlanırsa, təbii və haqlı olaraq da digər şəhidlərimizin ailələri də ən azından, yəni onları biraz narahat edəcək ki, bəs bizim şəhidlə bağlı niyə verir? Anlayıram, məsəl üçün statuslar var, milli qəhrəman statusu var, filan rayonun işğaldan azad edilməsinə görə təltif olunanlar var. Yəni bu təltif edilmələr, anlayıram ki, döyüşdə generallar var, əsgərlər var, fərqli-fərqli statuslara malik olan döyüşçülər var. Amma bu əgər kütləvi şəkildə bir çoxlarına verilirsə və onların hər biri tərtif olunursa, işlərində 3-5 nəfər qalanda təbii ki, haqlı narazılıqlara səbəb olacaq. Ona görə də bu cür narazılıqların olmaması üçün, yəni edən kimdir iqtidar? Bunu eləyən müxalifət deyil, bunu eləyən vətəndaş cəmiyyətləri deyil, bunu eləyən qeyri-hökumət təşkilatları deyil, kütləvi informasiya vasitələri deyil. Bu kimin əlindədir? Bu hakimiyyətin əlindədir birbaşa mükafatlandırmalar, ödülləndirmələr və o bir mənalı olaraq öz icra aparatına tapşırmalıdır ki, yerli hakimiyyət orqanları rayonlarda siyahıya alınmada istər Qarabağ qazilərlə bağlı, istər şəhid ailələrlə bağlı. Bunların hər birinə ümumi götürəndə prezident maraqlanası deyil ki, prezident də kimi təyin edibsə rayonlarda hər zaman çıxır sözünü deyir, amma nəticə yoxdur. Məmur qulluqçu olmalıdır deyir, xidmətçi olmalıdır, xalqın xidmətçisi olmalıdır. Amma bizim gördüyümüz, müşahidə etdiyimiz nədir? Heç bir məmurun millət vəkillərindən, deputatlardan isə parlamentdə oturanların 99%-i xalqın problemlərindən xəbərdar deyil. Bəlkə də xəbərdar deyil, amma xalq onu seçmədiyinə görə, birbaşa iqtidarın təyin etdiklərinə görə mən 100%-lik demirəm. 99% deputatlar o parlamentdə xalqın adı ilə oturanlar xalqın sözünü demir. Və nə parlamentdə işləyən oturanlar, nə icra aparatında olanlar, icra nümayəndələri, qanunverici orqanlarda olanların heç biri xalqın problemlərindən xəbərdar olmadığı üçün bu kimi narazılıqlarda gəlib çıxırıq. Ona görə də biz 100%-lik, heç 50%-lik də deyə bilmərik ki, qazilərimizin problemləri həll olunub, şəhid ailələrinin problemləri həll olunub. 44 gün savaşdan bir il keçməsinə baxmayaraq, hələ mən 44 gün savaşı kənara qoyuram. Birinci Qarabağ savaşında öz qazi kimi, şəhid ailəsi kimi haqqını almayanlarımız var. Yəni, düşünürəm ki, Qarabağ qazilərinin problemlərindən bir mənalı olaraq xəbərdar olan və onların həlli üçün çalışan Rey Kərimoğlu, Rey bəyin özü də bunu ən azından təsdiqləyə bilər. Çünki mən görmüşəm ki, Qarabağ qazilər birliyi olaraq onlar nə qədər əziyyət çəkirlər. Rey bəy, efirdəsiz mi? Rey bəy çox girir, çıxır, təəssüflər olsun ki, bizim stabil deyil Rey bəyin durumu burada. Mən ona görə Tamila xanım sizlə davam edirəm. İnsanlar haqlı olaraq belə bir məsələ qoydular. Necə olur ki, Qarabağ qaziləri həbsə atılırlar. Qarabağ qaziləri biz görmüşük. Tofiq Yaqubunun timsalında Niyamətdin Əhmədov həbs ediblər, ondan qabaq Asif Yusuf və çoxları var. Digər tərəfdən bu qazilərə qarşı münasibət siyasi motivlər də olur. Amma bu günlərdə də bir kollajın şahidi oldum ki, bir erməni snayperçi qadın var. Maral idi, səhv edəmirəm sadı. Necə olur onlara münasibətlə, qazilərə münasibətlə? Bu haqlı olaraq insanlar bu müqayisəni aparırlar. Və sizcə nədən qaynaqlanır? Bax, hakimiyyətin milli düşüncəsi, milli olmayan düşüncəsindən mi qaynaqlanır? Ya bu məsələdə konkret olaraq ayrı-ayrı şəxslərin iradəsi mi var? Siz necə düşünürsünüz? Əslində, Rüfət bəy, Qarabağ qazilərlə bağlı məsələlərdə bir mövzu var ki, biz həm də elə yanaşmalı deyilik ki, biz hörməti sayğını dövlət tərəfindən görməliyik. Yəni, şəhid ailələrinə, Qarabağ qazilərinə.
Ümumilikdə Azərbaycanda tək şəhid ailəsi, Qarabağ qayısı problemi yoxdur ki, Azərbaycanda vətəndaş problemi var. Azərbaycanda vətəndaşların hər birinin problemləri həll olunsa, sosial, siyasi, iqtisadi diskriminasiyalara məruz qalmasalar, ayrı seçkiliklə rastlaşmasalar, heç Qarabağ qaziləri, şəhid ailələri də o problemlərlə rastlaşmaz. Baxın, təsəvvür edirsinizmi? Xalq hansı bir Qarabağ qazisinin problemi qabardılanda kütləvi şəkildə ona etiraz edə bilmir. Çünki insanların başı o qədər sosial problemlərinin həllinə qarışıb ki, onu 5 manat çörək pulu qazanmaq üçün o qədər işlər görürlər ki, yəni kimin, hansı, hər kəs öz başının çarəsində baxmaqla məşğuldur. Hakimiyyət də məhz belə bir siyasət yürüdür. Azərbaycanda istər Rusiyanın, istər İranın 5-ci kolonu, elə Avropadan qərbində 5-ci kolonlar var ki, hakimiyyətin içində bəzən görürük, islahatlardan danışırlar. Amma islahatlardan danışırlar, əksində biz nəyi görürük? Qanunlar elə tənzimləməlidir ki, burada Qarabağ qazisi belə cinayət törətsə, təbii ona biz baxmalı deyil ki, bu Qarabağ qazisidir, onun problemi o cinayət törədibsə, onun üstündən keçməliyik. Bu yanaşma da doğru deyil. Və yaxud da ki, şəhid ailəsidir, şəhid qızıdır. Şəhid qızı da özünü şəhid övladına layiq olaraq aparmalıdır. Qarabağ qazisi Qarabağ qaziliyinə, Qarabağda vuruşmağına doğru olaraq. Amma Azərbaycanda qanunlar o qədər bərbat şəkildə həyata keçirilir ki, ədalətli məhkəmənin olmadığı yerdə cinayətkar da haqlı görünür. Məhkəmələrimiz azad deyil. Siyasi qərarları, daha doğrusu siyasi sifarişlərlə qərarlar qəbul edirlər. Bəzən elə olur ki, hətta bax mən sizə bir məsələni nəzərinizə çatdırım ki, biz rayonlardan birində məhkəmələrdəydik. Bir Cəmil Məmmətlinin məhkəməsindəydik. Təsəvvür edin, orada digər bir vətəndaşın məhkəməsi keçirilirdi. Həmin vətəndaşın məhkəməsində icra və probasiya rəisi biz üz-üzə gəldik, bir mübahisəmiz yarandı. Orada təsəvvür edin, bir nəfər ailədən kürəkən gəlini qaçırtmışdı. Və haqlı olaraq onun həyat yoldaşı, kürəkənin həyat yoldaşı, aliment istəyirdi və ona görə məhkəməyə vermişdi. Siz təsəvvür edirsinizmi? İcra və probasiyanın rəhbəri mənlə üz-üzə gəldi, biz mübahisə yarandı aramızda. Dedi, nə danışırsınız, siz nə var ki burada? Qarabağ qazisi deyə o. Təsəvvür edirsiniz? Yəni, alimenti verməkdən qaçırdı adam. Mən orada istər-istəməz problemin yəni içinə daxil oldum və həmin xanımın əri hansını ki, əri öz qaynının arvadını qaçırtmışdı. Və mənə icra və probasiyanın rəhbəri deyir ki, siz qarışmayın. Bilirsiniz, siz filan kəs o qaçırdandan söhbət gedir də. O, Qarabağ qazisidir. Dedi, başa düşmədim. Siz demək ki, özünüzə bənziyənləri müdafiə edirsiniz. Nə olsun ki, Qarabağ qazisidir? Vətənin namusunu çəkən evində də namusu çəkə bilər. Yəni, bu məsələlərlə çox rastlaşmışıq. Bu kütləvi şəkildə deyil təbii ki. Bu da Azərbaycanda bütün bu halların baş verməsinin əsas səbəblərindən biri və birincisi ölkədə qanunların doğru tənzimlənməməsidir. Bu qanunlar doğru tənzimlənmədiyi sürəcdə istər Qarabağ qazisi ondan əziyyət çəkəcək, istər şəhid ailəsi, istər də slavi vətəndaş. Yəni, ona görə ümumilikdə qeyd etmək istəyirəm ki, Azərbaycanda vətəndaş problemi var. Amma vətəndaş problemi anladıq. Bu hakimiyyət anlamalıdır ki, erməni kimi qonşusu olan bir ölkənin sabah 3-cü Qarabağ savaşı, 4-cü Qarabağ savaşı da qaçılmazdır. Və o Qarabağa gedənlər, Azərbaycanın torpaqlarını işğal altında qoruyanlar yenə də həmin o kasıbların övladları olacaq, o Qarabağ qaziləri olacaq, o Qarabağ qazilərinin övladları olacaq. Bütün bu hallara hakimiyyət son qoymalıdır. Ən azından o insanların həyatı, həyat şəraiti yaxşılaşdırmalıdır. Bilirsiniz ki, Qarabağ qazilərinin az qala 50%-i bugün də veteranlıq statusunu ala bilmirlər. Qarabağ qazisinin gözü yoxdur, qolu yoxdur, ayağı yoxdur. Gedib insan izah eləyə bilmir ki, sübutla mənim əmək qabiliyyətim itib, mən işləyə bilmirəm. Adam əlilik dərəcəsi vermirlər. Yəni, təəssüf edirəm ki, Rey bəyin, deyəsən, problemləri yaranıb. Daha çox o bu məsələlərlə bağlı fikir səsləndirə bilərdi. Mənim fikirlərimin obyektivliyinin qorunması üçün ən azından o bir qazi kimi... Gözləyək gəlsin təbii ki. Əziz dərəcələr, nəzərinə çatdırıram ki, bugünkü canlı bağlantımıza İlk Partiyasının sədr malını, şəhid evladı Tamilə Qulanı və Qarabağ Qaziləri İctimai Birliyinin təmsilçisi, yəni mətbuat nümayəndəsi, eyni zamanda Qazilər saytının rəhbəri, jurnalist Rey Kərimoğlu qatılıblar. Bugün nədən danışırıq? Əgər sizi də maraqlandıran məsələlər varsa, lütfən siz də fikirlərinizi bizə çatdıra bilərsiniz. Bizim bir izləyicimiz var.
Qazi deyil, Nasur Məmmədov dəfələrlə bizə yazır, bizim daim izləyicimizdir. Onun yaşadığı problemləri bir şeydən anlamaqda zor çəkirəm. Və yaxud da bir başqa qazi kömək istəyir burada. Niyə qazi efirdə gəlib insanlardan kömək istəməlidir? Yəni, olmamalıdır bu şey. Daha digər tərəfdə, yaşat fondu yaradıblar. Qarabağ dirçəliş fondu yaradıblar. İnsanlar cinə girirlər, bu vəsaitləri götürürlər insanlardan. Bəzilərinə, hətta mənim bildiyim qədər rayonlarda gedib polis vasitəsilə insanlardan külü miqdarda pullar alırlar həmin fondlara. Bu dövlət niyə öz qazisinə, öz şəhid ailəsinə sahib çıxmır ki, yenə də millətin cibinə girir? Siz bu yaşat fondu ilə bağlı, mən düşündüyüm qədər Kamilə xanım fikirləriniz var. İzləyicilərdən çox xahiş edirəm, efiri bəyənsinlər, paylaşsınlar və biz Tamila xanımla davam edirik ta Rey Kərimoğlu verilişimizə qoşula. Yaşat fondu ilə bağlı bilirsiniz ki, indi o fond yaradılandan sonra insanlar hər zaman problemləri həll olunmayanda bir qapı axtarırlar. Fərq etməz. İqtidarın qapısıdır, müxalifətin qapısıdır, yoxsa kütləvi informasiya vasitələrinin. Yəni, harada qapı tapırlarsa, o qapını döyməyə çalışırlar ki, problemləri həll olunsun. Və bu çox doğru tendensiya deyil. Ən azından insanların haqlarının, hüquqlarının bilməməsinə görə adamlar harada problemləri həll olunacaqsa ümid yeri axtarırlar. Yaşat fondu ilə bağlı mən təbii ki, kifayət qədər 44 günlük savaşdan sonra bizə müraciət edən, partiyaya müraciət edən qazilər var idi, şəhid ailələri var idi. Onları yaşat fondu ilə əlaqələndirmişdik. Bilirsiniz ki, onların xüsusi bir nömrəsi var idi, o nömrə ilə əlaqə saxlayırdılar. Bir qazimiz var idi, o qazini əlaqələndirmişdik. Qazi üçün problemlərinin həlli istiqamətində adımlar atılmışdı. Təsəvvür edin, sonradan qazi yenə bizə əlaqə saxladı ki, bəs mən yaşat fondu mənə kömək eləsin. Onun yaşat fondunun etmədiyi ilə bağlı məlumatım yox idi. Onlar demişlər, daha doğrusu demişlər ki, etmişik. Amma Qarabağ qazisi yenidə müraciət etdiyinə görə biz artıq şübhəyə düşdük ki, bunlar edib yoxsa etməyib. Təsəvvür edin, qazisi dedi ki, bəli ediblər. Amma mən onu çörək puluna verdim. Yaşat fondunun mənə köçürtdüyü, hesabıma köçürtdüyü pulu çörək puluna verdim. Mən onlara izah elədim ki, yaşat fondu sizin məhz savaşda aldığınız problemlərdir, xəstəlikdir, psixoloji sarsıntılardır, travmalardır. Yəni, bunlarla bağlı sizə yardım eləyə bilir də. Sizin yeməyinizi, sosial qidalar, qida ilə təmin olunmalısa, sosial problemlərinizin həlli üçün yaxınlaşmalısınız aidiyyatı quruma. Yəni, yaşat fondunda da bu problemlər yaranmışdır. Və əlavə nə problemləridir? Yaşat fondunun vasitəsilə xəstəxanalara, klinikalara yönləndirilənlər o xəstəxanada, klinikada bilirsiniz mi nəyə rastlaşırdılar? Hər keçdikləri müayinədə həmin adam yaşat fondundan kağız gətirib. Hər demək, otağa, müayinə otağına yaxınlaşanda adamlar deyir ki, yox, biz yaşat fonduna zəng etməliyik. Xəstəxanalarda, klinikalarda bu məsələ ilə bağlı fikir səsləndirirlər ki, biz hər sizin müayinənizə yaşat fondundan icazə almalıyıq. Yəni, bu kimi problemləri digər aidiyyatlı qurumlarda yaradırdılar. Və biz siz necədir? Niyə görə ölkədə Sosial Müdafiə Nazirliyi varsa, niyə ölkədə digər səlahiyyətli qurumlar varsa yaşat fondu yaradılmalıdır? Qarabağ dirçəliş fondu yaradılmalıdır. Niyə o aidiyyatı qurumlar öz işlərini görməməlidirlər ki? Və 92-ci ildən bu yana Ümid Partiyasının da bir təklifi var idi ki, Qarabağ fondu yaradılmalıdır. Bir manat hər kəsdən, yəni o zaman demək, 2000-ci ildə, 2001-ci ildə İqbalada parlamentdən səsləndirmiş ki, Qarabağ fondu yaradılmalı idi 92-ci ildən. Görün, neçə il keçib, 29 il keçib. Əgər indiyə qədər, o qədər Qarabağ fonduna pul yığılsaydı, bugün bizim də problemlərimiz olmayacaqdı. Yəni, şəraitə uyğun olaraq deyirik ki, indi müharibədir, ölkədə problemlər olar. Sağ olsun, iqtidardan inciyən, küsən xalq bu 44 günlük savaşda onu tək buraxmadı. Çünki 92-ci, 93-cü illərdə xatırlayırsınız ki, Bakıda, paytaxtda hakimiyyət savaşı gedəndə bizim səngərdə əsgərlərimiz unudulmuşdu. Yəni, bugünkü savaşda Azərbaycanın müxalifəti, iqtidarı, iqtidar müxalifət demədən xalq hətta, bir daha qeyd edirəm, onun haqqına illərlə girən iqtidara qarşı olan umut küsünü kənarda qoyub, nənələrimiz kəfən pulunu orduya bağışladı. Babalarımız ayağına ayaqqabı ala bilmirdi, öz pensiyasını orduya bağışladı. Balaca övladlarımız özləri üçün
pullar yığırdı, kassada qəpik-qəpik yığdıqları pulu orduya bağışladı. Yəni bu xalqın mükafatı 44 günlük savaşdan sonra bunlar olmalı deyildi. Ona görə də iqtidar, səlahiyyətli nümayəndələr öz problemlə, daha doğrusu öz üzərlərinə düşən məsuliyyəti yerinə yetirməlidirlər. Təəssüflər olsun ki, parlamentdə xalqın səsini toplamadıqlarına görə, hakimiyyət tərəfindən təyin olunduqlarına görə o deputatlar xalqın haqqını vermirlər. Xalqın səsini, sözünü müdafiə etmirlər. Bunun da səbəbi hakimiyyət tərəfindən təyin olunmasıdır. Əgər xalq onları seçsəydi, xalqın qarşısında onlara mandatı xalq vermiş olurdu. Xalqın onlara mandatı vermədiyinə görə təəssüf ki, mən hər birində bu tərəfə demək, yönləndirmək istəmirəm. Xalqımız da ən azından öz haqlarını, hüquqlarını tələb etməyi bacarmalıdırlar. Çünki Konstitusiyamızın da birinci maddəsində qeyd olunduğu kimi hakimiyyətin mənbəyi xalqdır. Xalq öz problemlərini səsləndirməyəndə bir kənddə, Rüfət bəy, həmin kənd əhalisinin haqqına girən onun qonşusudur. Bələdiyyə sədri onun qonşusudur. Məntəqədə çalışanlar, onun səsini oğurlayanlar, komissiya üzvləri onun qonşusudur. Amma sabahsı gün baxın, onların haqqına girən həmin o bələdiyyə sədrini, icra nümayəndəsini o əhali toyu olanda, xeyri şəriyyəsi olanda gətirir yuxarı başda oturdurur. O onu yuxarı başda oturdurmasa, el qınağına tutsa, həmin icra nümayəndəsi də icra hakimiyyətinə deyəcək ki, mənim qonşularım məni nə evinə alır, nə xeyrinə, şərinə çağırır. Yəni, bunlar çox elementar məsələlərdirlər. Yəni, bu məsələlərdə əgər həmin kəndlərdə, mən heç şəhərdən danışmıram, ən azından kəndlərdə deyirəm. Baxın, Tərtər döyüş bölgəsidir, cəhpəyanı bölgədir. Tərtərdə orada yaşayan əhali 44 günlük savaşda qadınları, uşaqları çıxartmışdılar. Yəni, o qocaları çıxartmışlar, o başqa mövzudur. Amma kişilərimiz o torpaqları tərk etmədilər. Mən hər dəfəsində qeyd edirəm ki, ermənini ağladan Qarabağ qazisi canlı yayın açıb bu hakimiyyətin ona qarşı etdiyi ayrı seçkilikdən ağlamalı deyil. Bu utanc vericidir. Biz hər zaman dəyərlərimiz... Rey bəy, qoşula bilirsiniz? İnternet problemi var ola bilsin Rey bəydə. Rey bəy maraqlıdır ki, jurnalistlərin binasından qoşulub. İnternetdən. Sen de gel, gör. Sen de nedendi? Bu indi siz danışın. Danışın. Rey bəylə davam eləyək. Nə qədər ki qoşulub bizim efirimizə. Buyurun, İnternette buyurun. Yəqin problemi var Rey bəyin. Yəqin internetində problemi. Rüfət bəy, Rey bəy qoşulan kimi mən dayandırım, o danışsın. Yox, problem çünkü deyil. Siz davam edin. Rey bəyin internetində problemi var. Əgər Rey bəy... Səhv etmirəmsə, Rey bəy megabaytı mobil tənzimləmələri dayandırdı, səhv etmirəmsə. Verilişimizin vaxtından gedir. Verilişimizin vaxtını izləyicilərimiz və izləyirlər hər halda. Qoşulsa danışacaq, qoşulmayacaq nə edə bilərik ki, problem belə oldu. Tamina xanım, bu şəhidlərin, şəhid ailələrinin haqqında müəyyən güzəşlər var. Mən yaxşı xatırlayıram ki, sizin şəhid atanızla bağlı tərtərdə bir problem baş vermişdi. Mən istəyərdim, əgər Rey bəy qatıldısa, Rey bəydən bir sual soruşum, sonra sizə dönüm, əgər bununla tamam. Bağlı. Rey bəy, işitirsiniz mi mənim səsimi? Rey bəy, buyurun. Elə birini bağlayın, görürüm. Qoşulan kimi, mən sizi dinləyirəm. Mən video Rey qoşulan kimi, səs gəlin verdilər ki. Sizin internetdə problem var. Rey bəy, sizin internetdə probleminiz var. Əgər imkan varsa bir 5 dəqiqə megabaytlə qoşulun. Telefonu megabaytı ilə sözünüzü deyin. Çox sizi saxlamayın. Alo. Zəhmət olmasa Rey bəy alın efirdən. Çünki efirin imkanlarını məhdudlaşdırır. Videonu da bağlaya bilər bəlkə Rüfət bəy. Biz məncə o mobil internetlə, Wi-Fi ilə qoşulmuyor. Mənə elə gəlir ki, o megabaytla qoşulub. Əksinə megabaytla qoşulub. Evet.
Devam edelim Kamila Hanım sizle. Sizin atanızdan bağlı, ben yaxşı hatırlıyorum ki, Tərtər'de bazı problemler vardı. Yani Tərtər icra hakimiyyət sizin atanızın xatirəsini əbədiləşdirilməsindən bağlı problemler. Sonra siz 2015-ci ildə orada deputatlığa namizəd olanda da bu məsələ daha da böyüdü. İndi də o problem devam edir. Mən istərdim o məsələ əgər devam edirsə, o haqda məlumat verə. Çünki təkcə söhbət Famil Qulamidən bir şəhidimizdə analoji hallar başqa yerlərdə də olur. Mən istərdim ki, bu üz qarası olan, məmurun üz qarası olan problemi biraz da ictimailəşdirək. Bilirsiniz mi? Məsələn budur ki, Rüfət bəy, Famil Qulami bu torpaqlar uğrunda canından keçərkən artıq məni, təkcə mənim atam olmaqdan çıxmışdı. Yəni o artıq Azərbaycanın övladı olaraqdan, Azərbaycan şəhidi idi. Yəni bu tək Tamila Qulaminin problemi deyil. Mən hər zaman onunla bağlı müəyyən bir komplekslər yaşayırdım ki, yəni mən heç atamın şəhid adı ilə bağlı fikirlər səsləndirmirdim. Sonra, yəni təbii bu məsələlər elə bir məsələlərdir ki, adam narahat olur. Biz necə ən azından bunu deməyin özü belə biraz utanc verici olur ki, yəni biz şəhid, bu şəhiddir də, şəhidin müxalifəti olmur ki. Yəni adam Sərəncam, prezident Sərəncam verir ki, şəhid adları olan, şəhid adlarının olan küçələr abadlaşdırılmalıdır. Siz təsəvvür edirsinizmi, həmin küçə abadlaşdırılarkən büstü hazırlanır, bareliyefi hazırlanır. Adam onu bir nifrətlə, kinlə götürüb atır. Famil Qulaminin adına olan bareliyefi. Atır, orada Tərtər qəzeti redaksiyasında götürmüşdülər onu. O bareliyefi götürmüşdülər ki, yəni buna qarşı. Və onun adına məhz küçənin girişində bulaq açmaq istəyirdilər. Sıravi vətəndaşdır. Onu get-gələ saldılar, yox, olmaz və s. və ilaxır. Mən bilirik ki, biz hər birimiz bilirik ki, bunların hər biri sadəcə olaraq Müstəqim Məmmədovun bizə qarşı olan, ümumiyyətlə onun insanlara, o heç söhbət şəhiddən getmir. Tərtərdə olan heç bir vətəndaş dövlətin qayğısından, ümumiyyətlə Azərbaycanda hansı icra başçısını saya bilərik ki, sadalaya bilərik ki, bu icra başçısı xalqın haqqını verir. Bu icra başçısı xalqın səsini eşidir. Heç bir icra başçısı yoxdur. Mən parlamentdə 99% dedim, çünki hər birinin haqqına girmək istəmirəm. Ola bilər ki, içində bir ya iki nəfər, bu bir iki nəfərlə də heç bir şey həll olur. Və o deputatlar parlamentdə ona görə xalqın səsini sözünü demir ki, yerlərdə, bölgələrdə onu ora təyin eləyənlərdə anlaşma yaptıqları da o icra başçıları olur. O icra başçılarla işbirliyi edirlər, həmin bölgədə olan problemləri səsləndirmirlər. Bizdə təsəvvür edin, adicə bir stent Famil Qulami küçəsini belə bu adam yığışdırmışdı. Famil Qulami adını görəndə qıcıqlanırdı. Yəni, adamlar müraciət edir. Mən orada axırda dedim ki, dostlar, Tərtərdə yaşayanları qeyd etdim. Dostlar, bu təkcə mənim problemim deyil. Mən o problemi hansı şəhidə qarşı olsa qabardacam, ictimailəşdirəcəm. Mənim atam olduğuna görə deyil. Bu bizim şəhidimizdir, bizim dəyərimizdir. Onlar o torpaqlarda canlarından keçməsəydilər, o Müstəqim Məmmədovlar da olmazdılar. O Müstəqim Məmmədovlar, onlar canlarından ona görə keçmədilər ki, Müstəqim Məmmədovlar pul qazansınlar rüşvətlə, korrupsiyayla. Rey bəy qatıldı deyəsən. Təşəkkürlər Tamila xanım. Qazilərin problemləri nədir? Rey bəyə eşidək. Buyurun Rey bəy. Buyurun Rey bəy, eşidirik sizi. Alo. Bəli, bəli, buyurun, eşidirik sizi. Ən qardaş, efirə çağırın. Gəl, dostum, burama qəsəm. Görürəm, siz efirə. Bilmə nə danışım. Səhərdən gir çıx, gir çıx. Efirə çağırın. Allah onun üçün efirə gəyin, dostum, söhbət edəyək. Yayımdasınız. Rey bəy, yayımdasınız artıq, yayımdasınız. Neysə, Rey bəyin deyəsən interneti düzəlmədi. Buyurun Tamila xanım, davam edin. İzləyicilərdən xahiş edirəm proqramı bəyənin, paylaşın. Hazır ki efirimizdə Ümid Partiyasının sədri müavini Tamila Qulamidir. Biz həm də Rey Kərimoğlu qazi jurnalistimizlə də əlaqə qurmağa çalışırıq.
Ve Kermoğlu'da jurnalistlerin binasından koşulur. Orada da internet problemi var. Çok maraklı. Ne baş verir anlayabilirim. Yani orada hala da eyni problem devam edir. Barelifin koyulması istiqamətində. Adam təsəvvür eləyin, çıxıb deyir ki, şəhidə hansı status verilməlidir? Adı olmalıdır filan. Deyirəm, şəhidin adı zaten var. Milli qəhrəman və yaxud da ki, digər torpaqların, hansı torpaqların işğaldan azad edilməsinə görə vətən uğrunda və s. və ilaxırə ödülləndirilmələrin bura nə aidiyyat var? Şəhid zaten şəhiddir. Bu adam könüllü şəhid olub, tağım komandiri olub. Yəni, birsiz məsələ budur ki, artıq işləri görmək istəməyəndə, üzərlərinə düşən vəzifəni etmək istəməyəndə bu kimi bəhanələrlə qarşımıza çıxırlar və çox utanc vericidir bu. Həqiqətən də utanc vericidir və bu kimi hallarla bəzən mən danışmaq istəmirəm Müfət bəy. Ona görə ki, bizi ermənilər də izləyir. Və o ermənilər Azərbaycanda hakimiyyət nümayəndələrinin şəhidinə qarşı olan münasibətini görüb də bəhbəhlə öz kütləvi informasiyaları vasitəsilə bunu verirlər. Təəssüflər olsun ki, bu belədir və ən azından o icra nümayəndələri, o icra hakimiyyətinin başçıları anlamalıdırlar ki, onlar kənardan izləyib də bizə gülürlər. Amma bugün bizə kimsənin gülməsinə icazə verməli deyilik. Bugün biz torpaqlarımızın bir çox qismini işğaldan azad etmişik. İstəsələr də, istəməsələr də o hakimiyyət nümayəndələri o şəhidlərimizə, qazilərimizə, onların ailələrinə, vətəndaşların hər birinə olduqları yerdə qayğı göstərmək məcburiyyətindədirlər. Yəni, bu xalqın səbrini, bu xalqın hisslərini sınamaq olmaz. Gün gələr, həmin səlahiyyətliləri devirərlər. Bu kimsəyə gərək deyil. Bizə gərəkdir ki, ən azından onlar dinc yoluna ya xalqın haqqını versinlər, ya da istifa verib çıxıb getsinlər. Yəni, təəssüf ki, qarşılaşdığımız... Mən sizə söhbətinizin məzmununa uyğun olaraq izləyicilərimizin də nəzərinə çatdırıram ki, belə bir qanun var, şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında. Həmin qanunun 3-cü maddəsində şəhid ailələri üçün bu imtiyazlar sadalanır. Qəbristan abidələrin xatirə komplekslərinin yaradılması. Yəni, bu müstəqil Məmmədovun səlahiyyətində olan məsələ deyil, qanun bunu müəyyən edir. Qanun. Bəli, bəli. Ya onu qeyd etmişdi dəfələrlə. Şəhid ailələri adlarının küçələrə, meydanlara, müəssisələrə, təşkilatlara, idarələrə, məktəblərə, mədəni coğrafi ocaqlara verilməsi. Sonra hansı təminatlar verilir? Mən istəyərdim, bax, bu təminatlar haqqında danışaq. Təəssüflər olsun ki, qazilərlə bağlı biz Reybəy ilə danışa bilmirik. Onun internet problemi yarandı. Həmin üçün olmuşsa qazilər haqqında danışaq. Valideynlərindən biri həlak olduğunda onların hər uşağını 16 yaş tamam olana dək müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən məbləğdə ailə müavinət. İşçilərin sayı və ya ştatı ixtisar edilərkən işdə saxlanmaqla onlara üstünlük verilir. Yəni, bu çox uzundur. Həkim reseptləri üzrə dərman almaq üçün müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olmuş qaydada və məbləğdə müavinət verilir. Valla, mən bu həkim məsələsi ilə bağlı əksəriyyət narazıdır. Narazıdır. O müavinətlər ki var, Rüfət bəy, müavinətlər 16 yaşına qədər, 17 yaşına qədər daha doğrusu verilir. Sonra şəhid uşaqları, qazilərin övladları universitetə girənə qədər də, yəni ödənişli əsaslarla oxuyurlarsa, universiteti bitirənə qədər onların həmin o müavinətlər həmin şəhid övladlarına verilir. Ödənişli oxuyanlara aid, yəni ödənişsiz oxuyanlara aid deyil. Daha sonra evlə təmin olunması var. O qanun çox gözəldir. O qanunların bir müavinəti kənara qoyulub. O müavinətlər verilirdi. Və belə bir şey də var ki, dövlət universitetlərinə qəbul olan şəhid övladları və Qarabağ qazilərinin övladları həmin ödənişdən demək, azad edilirdilər. Ödənişli əsaslarla dövlət universitetlərində oxuyursa, ödənişli əsaslarla həmin övladlara demək, övladlar ödənişdən azad edilirdilər. Məsəl üçün, özəl universitetlər vardı ki, orada artıq fərdi olaraq onların təşəbbüsü olurdu ki, rektorlar məsəl üçün şəhid uşaq olduğuna görə, yəni mən onların şahidi olmuşam elə bir demək, özəl universitetlərin, amma hər bir bu qanunla deyil də, yəni dövlət universitetlərində var. Amma mən də buradan haqqa da girmək istəyirəm, bəlkə bir dənə Qarabağ qazisinin övladı çıxıb deyəcək ki, mən o imtiyazlardan istifadə etməmişəm.
Müavinətlər ayrıca o ana demək övladları üçün, hər övlad üçün ayrıca alırdılar. İndi də yəqin ki o var. Amma universitetlərdə də, dövlət universitetlərində ödənişlidirsə, ödənişli əsaslarla oxuyublarsa onlar azad olunurlar ödənişdən. Ev verilməlidir. Amma baxın, biz məsəl üçün bir şəhid ailəsi olaraq, mən indi burada şəhid övladı kimi danışmaq istəməzdim. Yəni ümumi problemləri danışardım. Mən özüm də bir siyasi partiyanın rəhbərliyində təmsil olunuram. Biz həmin problemlərin həll istiqamətində addımlar atıb və hakimiyyətə təkliflər veririk. Amma ümumilikdə məsələn biz şəhid övladı olaraq özümüz ayaq üstə dayanmışıq. Təhsilimizi də özümüz almışıq, problemlərlə də özümüz əlləşib vuruşub çalışmışıq. Yəni bizim üçün bu müavinətdən əlavə nə məsəl üçün mən bir şey qeyd edeyim ki, şəhid ailələrinə qan pulu ki verilirdi. Mən hələ də məsəl üçün heç onu gedib almamışam. Təbii ki, o müraciət edirlər, gəlin götürün deyə, amma hələ heç ona müraciət edib onu da götürməmişəm. Ev məsələsi ilə bağlı heç bir zaman bu dövlətdən heç bir halda şəhid övladı kimi nələrsə tələb etməmişəm. Bəzən bir sadəcə bu mənim fərdi xarakterimdən də irəli gəlib ki, bir siz necədir? Ölkədə vətəndaş problemi var. Hətta mən bununla bağlı bir yazı da yazmışdım ki, mən şəxsən gedib o evi götürsəm, hansısa bir pulu alsam, o haqqına girilən, evi olmayan, atası, anası avtomobil qəzasında dünyasını dəyişən uşaqlara hörmətsizliyi, haqsızlıq etmiş ola bilirəm. Yaxşı, mənim atam şəhiddirsə, ümumi götürürəm. Yəni bu o demək deyil, şəhid ailələrinə qayğı göstərilməməlidir. Yəni mən bu mənim düşüncəmdir, mənə görə düşüncədir. Bu hər kəsə aid deyil. Amma təsəvvür edin, mən şəhid övladıyam. Mənə dövlət qayğı göstərir. Amma adi bir vətəndaşdır, sıravi bir vətəndaşdır. Onun atası, onun anası avtomobil qəzasında dünyasını dəyişir və yaxud da ki, əcəl yetişib, xəstəlikdən dünyasını dəyişir. Bəs o vətəndaş necə dövlət qayğısından demək, dövlət qayğısını görməlidir. Bəs onlar necə? Təsəvvür edirsinizmi? Şəhid ailələrinə və Qarabağ qazilərinə ölkədə qayğı göstəriləndə artıq o sıravi vətəndaş deyir ki, mənə niyə qayğını göstərmirsən? Biz necədir? Bu ayrı seçkilik kimi görünür artıq gözə və vətəndaşlar arasında da o qədər olub ki, məsələn, məcburi köçkünlər və qaçqınlara imtiyazlar, müəyyən imtiyazlar veriləndə işsizlikdən əziyyət çəkənlər deyir ki, bizə də verin, onlara niyə? Yəni, bu kimi ayrı seçkiliklərin aradan qaldırılması üçün hakimiyyət müəyyən bir siyasət tənzimləməlidir. O siyasətin tənzimlənməsində şəhid ailəsinin də haqqı öz yerində veriləcək, Qarabağ qazisində haqqı veriləcək. Zaten şəhid ailələri və Qarabağ qaziləri imtiyazlardan demək olar ki, çox istifadə edə bilmirlər. Çünki qanun onu yazır. Amma o qanunlara əsasən əllərində vəsiqələrlə aidiyyatı qurumların müraciət edən nə qədər şəhid ailələrinin, nə qədər Qarabağ qazilərinin süründüyünü görmüşük. Evlərin verilməsində belə Qarabağ qazilərinə olub ki, rüşvət istəyiblər. Siyahıya alınmada rüşvət istəyiblər. Yerli icra hakimiyyəti orqanları, icra başçıları siyahıya alır. Hansı şəhid ailəsini önə salmaqla bağlı pul istəyir. Yəni bu hallar hətta təhsil mərkəzlərində də var. Hər rayonun, hər bölgənin təhsil mərkəzində hansı direktor, hansı müəllimlə münasibəti yaxşıdırsa onu siyahıya salır. Hansı xəstəxanada, hansı baş həkim, hansı həkimlə münasibəti yaxşıdırsa onu siyahıya salır ad alınması ilə bağlı və gedir prezidentin qarşısına çıxır. Prezident baxanda demir ki, bu direktorun bu müəllimlə münasibəti yaxşıdır, bu baş həkimin bu həkimlə münasibəti yaxşıdır deyə onu siyahıya salır və adlar, bax beləcə də adlar verilir və insanların haqlarına girilir. Yəni, Rüfət bəy, elə bir zəncirvari qanunsuzluqlar var ki, bilmirsən hansından danışsan. Şəhid ailəsinin, Qarabağ qazisinin problemi həll olunmalıdır deyəndə sıravi vətəndaşdır ki, bəs biz. Zaten sıravi vətəndaşlarımız bilirsiniz ki, hətta o şəhid ailələrinin də haqqının tələb olunması istiqamətində nə qədər addımlar atırlar, çəkilişlər edirlər, fərdi olaraq yayınlar açırlar ki, onların problemləri həll olsun. Evində çörəyi tapmayan adamlar gedir qapısı qonşusunda şəhid ailəsinin haqqını, daha doğrusu problemini həll etmək üçün addımlar atır. Mən vətəndaşlarımızın haqqına girməzdim. Onlar hər biri bu istiqamətdə bizim üçün şəhid ailəsi, Qarabağ qazisi dəyərdir. Amma hakimiyyət ayrı seçkiliklər salanda artıq orada nə şəhid ailəsi gözə görünür, nə Qarabağ qazisi, nə də sıravi vətəndaş. Samidə xanım, son günlər bəzi qazilərin də elə bil ki, bu əlillik dərəcələrini ləğv elədilər. Bununla bağlı məlumatlısınız mı? Biz necə, qurunun, bəli, məlumatlıyam, onunla bağlı bizə müraciətlər də olub. Qurunun oduna yaş dayandır məsələsi var.
Vaxt var idi ki, məsələn, mən Tərtərdən bilirsiniz ki, deputatlığa namizəd idim. Ən çox qazilərin olduğu bölgədə, bölgələrdən biri də Tərtərdir. Orada indi 44 günlük savaşdan sonra hər qapıda qazi var. Amma 92-93-cü il savaşından sonra təsəvvür edin, mən belə bir kateqoriyalara bölmüşdüm Tərtərdə. Döyüşən sənədli qazilər, döyüşən sənədsiz qazilər, döyüşməyən sənədli qazilər. Orada nə qədər döyüşməyənlər var idi ki, məsələn, indi ola bilər, niyyətdir, adam deyir ki, mən döyüşə gedirəm. Hətta gedib döyüşdə bir çörəkdə bir buterbrot hazırlayan niyyət eləyir də, gedir məsəl üçün, arxa cəbhədə döyüşən belə mənim üçün böyük dəyəri var. Arxa cəbhədə gedib bir stəkan su aparırsa əskərə, döyüşçüyə, onun özünün də böyük önəmi var. Niyyət önəmlidir. Amma döyüşmədən, yolda gedəndə, məsələn, atış hansısa bir hücum nəticəsində, silahlı hücum nəticəsində birinin ayağına yolda bir demək, güllə dəyirsə, həmən qaçıb onu çox rahat şəkildə qazi yaralı demək, statusu ala bilir. Amma orada o qədər döyüşənlər var ki, bu gün də veteran statusunu ala bilmirlər. Deyirsiniz, Rüfət bəy, Türkiyədə çox fərqlidir. Türkiyədə, məsəl üçün, şəhidlik statusunun adı verilməsi çox böyük bir komissiyadan keçir. Məsələn, orada bir misal vardı, mən Müdafiə Nazirliyində çalışanlardan biri ilə danışanda bir nümunəni mənə qeyd etdi ki, məsələn, ailəsi ilə problemləri olan bir qazi var idi, həyat yoldaşından problemi var idi, o Türkiyədə döyüşlər zamanı PKK ilə üzbəüz. Həmin adam ailəsindəki problemlərə görə adam ayağa qalxmışdı, yəni intihar etmək istəyirdi, amma düşmən gülləsinə tuş gəlmişdi, PKK-çıların gülləsinə tuş gəlmişdi, ölmüşdü. Onun məsələsini ayırd etdilər, məsəl üçün komissiya yaradılmışdı ki, bu adama şəhid statusu verilməsin. Niyə? Çünki o özü ilə bərabər digərlərini də təhlükə altında qoyur. Psixoloji olaraq, emosional olaraq o intihara cəhd etmək nümayiş etdirmişdi. Yəni bu kimi halların, məsələn, bizdə döyüşdə, məsələn, əskərlik xidmətə gedəndə ürəyindən dünya, ürəyindəki xəstəliyi ilə əlaqədar olaraq dünyasını dəyişən əskərimiz olur. Hər kəs deyir ki, ona şəhid statusu verilsin. Amma heç kim düşünmür ki, Azərbaycanda, Bakıda, paytaxtda aidiyyatı qurumlar ürəyi xəstə olan bir uşağı, 18 yaşında bir uşağı niyə cəbhə bölgəsində və yaxud da ki, niyə əskərliyə göndərir? Bilirsiniz, artıq problemlər paytaxtda yaranır. Problemlər yerli şöbələrdə yaranır. Xəstə uşağı sən niyə görə əskərliyə aparmalısan? Sonra da ona şəhid adının verilməsi istiqamətində insanlar arasında haqlı narazılıqlar yaransın. Və yaxud da ki, biz döyüşdə şahidi olduq ki, evin tək övladı var idi. Tək övladı apardılar, şəhid oldu. Və yaxud da ki, bir qardaşı apardılar, şəhid oldu, gəldilər ikinci qardaşa. Yəni, bu kimi demək, siyahıya alınmalarda filan da, bu indi döyüşdən sonra biz danışırıq da bunu. Ona görə də danışırıq ki, gələcək üçün bu problemlər qarşımıza çıxmasın. Biz pislik üçün, biz əksinə hakimiyyət buna görə təşəkkür etməlidir ki, bu problemləri kənardan qoyub, bu qaranlıq məsələləri kənardan görüb də onlara deyənlər var. Mən bəzən olur ki, insan özü bir məsələnin içərisində olanda onu doğru düzgün tənzimləyib və qiymətləndirə bilmir. Ki bu hakimiyyət aid deyil, hakimiyyət sıradi vətəndaş deyil. Hakimiyyət bu qədər böyük bir idarə etmənin içindədir. İllərdir bu idarə etmələrdir və düşünürəm ki, hakimiyyətin içərisində olan qüvvələr, hətta bəzən ölkə başçısında çıxışlarında görmüşük ki, məmurlara barmaq sirkələyir, onların xalqın problemlərinin həll etməməsi istiqamətində kifayət qədər fikirlər səsləndirir, tənqidi fikirlər səsləndirir. Hətta mən bəzən deyirəm ki, valla prezident daha çox müxalif görünür. Amma nəticə, yenə də icra başçıları öz işlərini görürlər və xalqı narazı salırlar. Amma xalqda da, mən çox üzr istəyirəm Rüfət bəy, amma xalqda da mən günah görürəm ki, xalq daha çox, hər kəsə aid etmirəm bunu təbii ki, 100%-lik demirəm. Adamlar gərək öz ayaqlarına daş dəyəndə dillənməsinlər. Qonşumu deyir, öz taleyinə biganə olmaq olmaz. Öz taleyinə biganə olanda
qarşı tərəfdəki onun taleyinə dünəndən biganə qalacaq. Biz öz ayağımıza daş dəyəndə səsimizi çıxartmalı deyirik. Biz artıq qonşuların problemləri olanda, qohumların problemləri olanda anlamalıyıq ki, sabah ondan bizə də var. Ona görə də biz maariflənməliyik. Kütləvi informasiya vasitələri, siyasi institutlar, qeyri hökumət təşkilatları, vətəndaş cəmiyyətləri xalqı maarifləndirməlidir. Nəinki bir-birlərinin arasında davalar, mübahisələr, biz qarşı durmalar var. Azərbaycanda siyasi institutlar arasında belə qarşı durma var. Xalq da, xalqın da əlinə bəhanə düşür ki, mən hansını seçim, kimin arxasınca gedim. Bilgiləndirmək lazımdır. Xalqı bilgiləndirib demokratik mühit yaradılmalıdır. Seçki vərdişi olmalıdır insanlarda seçkilərə qatılmırıq təəssüflər olsun ki, o vərdişlər yaranandan sonra artıq insanlar nəyin doğru, nəyin yanlış olduğunu anlaya biləcəklər. Zaten elin gözü tərəzidir. Əminə xanım, çox təşəkkür edirəm. Mən verilişimizin əvvəlində də deyirdim ki, bu günlər biz, ötən il bu günlər şəhid dəfinlərində iştirak edirik. Məsələn, ötən il bugün mən Salyanda, Sarvanda Aslan İsmailovu son mənzilə yola salırdı. Elə bu dəqiqələrdə. Ruhları şad olsun. Ruhu şad olsun, hər gün. Bu günlər onların qanı tökülən torpaqlara səfərlər olur. Səfərlərə münasibətlər fərqlidir. Mən bildiyim qədər siz də Şuşaya getdiniz, gəldiniz. Kimlər getdi, kimlər gəldi, bunu müzakirə eləmək istəmirəm. Amma bir Facebook statusunu oxumaq istəyirəm sizə ki, sizə bunu bir şəhid övladı kimi sual vermək istəyirəm ki, siz də o hissləri yaşadınızmı? Gerçəkdən çox məni çox düşündürən, məni çox üzən bir status oldu əslində, duyğulandıran. Deməli, Haldun bəy qeyd edir ki, məni müharibədən sonra Şuşaya və ya başqa bir işğaldan azad olmuş ərazilərə getməyə qətiyyən həvəsim yoxdur. Getməyə də həmişə imkanım olur, sadəcə maraqlı gəlmir. Mənim beynimdə o ərazilər həmişə 44 günlük müharibə dövründə olduğu üçün qalacaq. Məsəl üçün, blokerlər gedir məşhur erməni futbolçusu Muxtaryanın evinin qabağında poz verib şəkil çəkdirə bilər. Burada qəbahət yoxdur. Amma onlar bilmirlər ki, Şuşaya ilk daxil olanlardan xüsus təyinatlı qüvvələrin giziri Mehrab Nitəliyev ayağından yaralı həmin villada çığıraraq 2 günə yaxın yardım gözləyib. Amma yardım Şuşaya qalxa bilmədiyinə görə qan itirmədən şəhid olub. Mənim yaddaşımda o yerlər bu hadisələrlə qalıb. Bəlkə də ona görə getmək istəmirəm ki, getsəm artıq o ərazilər mənim üçün adi əyləncə, yeyib içmək və şəkil çəkdirmək yeri olacaq. Mən istəyərdim bu duyğulu cümlələrə sizin də əlavənizi eşidək. Demək, çox qarışıq duyğulardır əslində. İnsanlar bəzən görməyəndə, bilməyəndə, mən bayaq qeyd etdim ki, bir hadisənin içində olmayanda onu doğru düzgün qiymətləndirə bilmir. Məsələn, o Haldun bəy dediniz də, doğru mu? Haldun bəy o villada yaşanan acı bir faciəni bildiyinə görə ki, haqlıdır həqiqətən də. Məsələn, biz şəkəkdirik, təsəvvür edin ki, gedmişik, gülümsürük, onun duyğusudur. Ən azından biz onu göstəririk, göstərməliyik ki, baxın, siz bu torpaqlarda yallı gedirdiniz. Mən hətta bir yazı yazmışdım oyla bağlı. Paşinyan yallı gedəndə atamın qol qaldırıb oynaya bilməməsi və Paşinyanın yallısı. Belə bir yazı yazmışdım. Təsəvvür edin ki, bizim oğullarımızın qolları o torpaqlarda qırılmışdı, amma Paşinyanlar qollarını qaldırıb yallı gedirdilər. Yəni, bu yanaşmalar da tam ani hissi bir yazıdır Haldun bəyin yazdığı. Biz Cıdır düzündə son o qayalıqların son həddinə gelib çatanda mən sıldırım qayalıqlardan aşağı baxa bilmədim və sadəcə bir sual gəldi beynimə ki, özü soyuq idi, hava çox soyuq idi, sazaq idi, qılınç kimi kəsirdi soyuq. Biz, məsəl üçün, əynimizdə qalın gödəkçələrimiz var. Üşüyəndə qaçıb maşında oturub isinə bilirik. Amma o oğullarımız o sıldırım qayalardan dişləri ilə, dırnaqları ilə qalxıblar. Təsəvvür edirsiniz, insan əllərini aça bilmir. Amma o adamlar o sıldırım qayalıqlardan və dumandır. Rüfət bəy, biz gedən zaman artıq payız aylardır və Şuşada göz gözü görmür.
duman idi hər yer, çən idi hər bir yer və həqiqətən də 2 metr özündən o tərəfi görə bilmirsən sən, dumandır. Və həmin dumanlarda canlarından keçən şəhidlərimiz ona görə həlak oldular ki, ona görə qəhrəmancasına şəhid oldular ki, ermənilər bir daha orada at oynada bilməsinlər. Yuxarı qalxdılar, bilirsiniz ki, Şuşa bir dağın üstündədir. Dağın üstündə olan bir şəhərdir. Bunu daha çox daşaltıdan gedəndə görmək olur. Mən ilk dəfə idi ki, Qarabağ torpağına Şuşaya ayaq basırdım. Yəni, bu hisslər var. Mənim üçün qarışıq hisslər idi, çox duyğulandım və biz bugün o yollara rahat gedə bilirik. Amma o döyüşçülərimiz rahatcasına oradan keçməyiblər. Baxın, o zaman həmin Haldun bəy belə bir status yazacaq ki, o zaman Qarabağ qazisi biz o torpaqlara gedib şəkil çəkdirəndə narazılıqlar nümayiş etdirəcək ki, onların haqqı hakimiyyət tərəfindən verilmir ona görə. Onların haqqı hakimiyyət tərəfindən məhz o torpaqları işğal etdiyinə görə verilsəydi, inanın mənə, bir Qarabağ qazisi narazı bir status yazmazdı. Həmin dönəmləri təbii ki, döyüşlərdə olur. İki gün Şuşada demək, yuxarı hündürlük olduğuna görə, təbiətə görə və s. bilirsiniz ki, keçən il bu vaxtlar idi. Noyabr ayı daha çox soyuq olan vaxtlardı. Özdə harada, Qarabağda. Bir dərəcə, iki dərəcə soyuqluqlarla müşahidə olunur. Hə, o döyüşdə hər bir şey olur. Döyüşdə yeməyi də çatdıra bilmirsən, döyüşdə geyim də çatdırmaq olmaz. Bu kimi halların baş verməsi müharibədə olur. Yəni, bu artıq təkcə hakimiyyətin üzərinə atmaq da mənə elə gəlir ki, biz də dahi hər şeyi qaramat kimi görərək bizə bu yerdən yanaşıb da misal gətirə bilərlər ki, müharibədə hər şey olur. Mən istəmirəm hakimiyyət üçün o boşluğu yaradım ki, ora qarmaq atsın. Amma əgər anladım, müharibədə bu kimi halların olması qaçılmazdır. Axı, müharibə qurtardıqdan sonra biz yenə də o qazilərin haqsızlıqlarla üz-üzə qaldığını görürük. Kaş ki, Reybəy qoşula bilərdi, bəlkə Reybəy məni sözümü təsdiqləməyəcəkdi, bəlkə deyəcək ki, yox, qazilərə qarşı qayıq var, mən bilmirəm. Amma yenə də bütün hallarda gördüklərimi mən deyirəm ən azından. Əgər Qarabağ qazilərinin hər birinin haqqı verilsəydi, onlar Ümid Partiyasına, Müxalifət Partiyasına yaxınlaşıb onun qapısını döyüb mənim problemi həll etmirlər deməzdi. Bugün Müdafiə Nazirliyinin hospitalı, o hospitalda müalicə alan Qarabağ döyüşçülərinə arayış vermir. Gedib sığorta pulu alsınlar. Nə qədər əzab əziyyətlərlə qarşılaşırlar. Ya bu adam zaten savaşdan sonra travmalıdır. Psixoloji sarsıntılar yaşayır. Bir də bizim haqqımız var mı onların bu cür haqsızlıqlar nümayiş etdirməyə? Yox. Həmidə xanım, çox təşəkkür edirəm. Hər halda duyğusal, belə deyək, noxlar üzərində bitirdik. Mən ötəndim bu günlərini xatırlatmaqdan yəqin ki, siz də mənə qatılarsınız. Ötəndim bu günlər biraz fərəhli idik, biraz duyğuluydu, biraz şəhidlərimizin cənazəsində göz yaşları töküldü. Bugün bir il keçib, zaman-zaman biz bu bir il ərzində olanları dəyərləndirdik. Mən çox cəsarətlə deyərəm ki, geçen il oktyabr ayında yaşadıklarımız daha gururlu idi, nəinki noyabr ayında. Çünkü Şuşanın zəfərindən sonra baş verənlər biraz qələbəmizə kölgə düşürməyə başladı. Amma hər halda bu şəhidlərimizin tökülən qanlarına, qazilərimizin itirdikləri qanlarına, onların da qanları tökülür təbii ki, o heç vaxt onlara, onların qəhrəmanlığına kölgə düşürə bilməz. Kölgəni düşürən diplomatlardır, kölgəni düşürən siyasi hakimiyyətdir. Gölgəni düşürən masa üzərində gölgə düşürənlərdir. Bəli. Bizim zəfərimiz, 44 günlük savaşdakı zəfərimiz, üzr istəyirəm, masada geri-geri addımlamağımızın şahidi oluruq. Çox təəssüf ki, məsələ budur. Və bir çox üzr istəyirəm, Müfət Bey, mən bir şey qeyd edeyim. Bu yaxınlarda, keçən həftələrdən biriydi, bir qazi yaxınlaşıb mənə, veterandır. 92-ci ildə döyüşənlərdir. Bilirsinizmi mənə nə dedi? Adam deyir ki, bizə birinci Qarabağ savaşında döyüşənlərə qarşı ayrı seçkilik var, nəinki ikinci Qarabağ savaşında döyüşənlərə. İkinci Qarabağ savaşında döyüşənlərin də haqqı verilir, ev verilir falan filan. Yəni təsəvvür edirsiniz bu nə deməkdir? Görün insanların arasına necə narazılıqlar salırlar. Şəhidləri bölməklə, qaziləri bölməklə. Sənin tanımış jurnalisti çıxıb deyir ki, onlar məğlubiyyət əsgərləridir. Bəli, onların cavabını biz verdik, parti olaraq da biz fikir səsləndirdik. Amma məğlub olan İqbal Ağazadənin bir sözü var, partiyamızın sədri.
Məğlub olanlar səngərlərdə döyüşçülər deyildi. Siyasətçilər idi. Çox təşəkkürlər. Təmizə xanım, biz bugün çox sağ olun dəvət üçün. Önəmli günlərdə millətimiz üçün, yəni 2020-ci ilin oktyabr ayı, noyabrın 8-inə qədər, yəni əslində sentyabrın 27-sindən oktyabrın 8-inə qədər bizim öz qanıyla zəfər deməli yazmış bizə şəhidlərimizin anma deməli günləridir. Qazilərimizin əzizlənmə günləridir və biz bugün başımızı dik tuta biliriksə, mən ondan sonra bəzi deməli səfərlərə getdim. Bizim millət olaraq səviyyəmiz belə qalxmışdır dünyada. Bəli. Güney Azərbaycanda, istər Türkiyədə, istərsə də Avropada, bunu mən qeyd etmək özümə qürurla deyirəm. Buna görə də biz şəhidlərimizə, qazilərimizə borcluyuq. Bugünkü verilişimizin qonağı Azərbaycan Ümumi Partiyası sədrinin mavini, bir daha təkrar edirəm ki, şəhid övladı Tamilə Qulami idi. Canlı bağlantımızı buradan sona çatdırır. Bir daha şəhidlərimizin ruhu şad olsun deyirik, qazilərimizə can sağlığı deyirik. Və birinci və ikinci Qarabağ savaşında canlarından keçən şəhidlərimizin ruhu qarşısında baş əyirik. Hamısının məkanı cənnət olsun. Qarabağ qazilərimizə də Allahdan can sağlığı diləyirik. Çox sağ olun Rüfət bəy dəvət üçün. Tanrı vətənimizi, tanrı millətimizi qorusun.